Bəyanatlardan biri Vergilər Naziri Mikayıl Cabbarov tərəfindən edilib və o, kölgə iqtisadiyyatına həsr olmuş bir konfransda belə bir açıqlama verib ki, 2018-ci ilin əvvəlinə əsasən Dövlət Statistika Komitəsinin rəqəmləri ilə Vergi Nazirliyinin rəqəmləri arasında təxminən 7 dəfə fərq olub. Siz deyəcəksiniz ki, burada nə var ki, bunu mən həmişə deyirdim. Yox, elə deyil. Əslində, bu bizim dediklərimizi nazir səviyyəsində səsləndirmək hər halda onu deməyə əsas verir ki, həqiqətən başqalarının fikirləşdiyi kimi bizim rəqəmlər havadan götürülmür və bu hesablamalara, bu qiymətləndirmələrə əsaslanır və Azərbaycanda həqiqətən də dəfələrlə biz gizli iqtisadiyyatın səviyyəsinin yüksək olması ilə bağlı fikirlərimizi bölüşmüşük. Və bu da təsdiq edir ki, Azərbaycanda gizli iqtisadiyyatın səviyyəsi yüksəkdir. Çünki bilirsiniz, iqtisadiyyatda heç nə itmir və heç nədən yaranmır və iqtisadiyyatda bir balans sistemi var ki, bu balansın deyək ki, bir pasivi olur, bir aktivi olur və eyni zamanda pasivlə aktivin bərabərliyi olmalıdır. Eyni zamanda bu məhsulların, xidmətlərin balansı özü son nəticədə ölkədəki istehlakın, idxalla bağlı məlumatları özündə əks etdirməlidir. Məsələn, deyək ki, ölkədə istehlak nəyə bərabər olmalıdır? İstehlak bərabər olmalıdır istehsala, üstəgəl ölkəyə idxal olunmuş həmin növ məhsulun həcminə. Bir də ki, ola bilər ki, müəyyən qədər məhsul ambarda qalsın və ambar qalığında o zaman ondan çıxırlar. Və burada bir bərabərlik yaranmalıdır. Əgər bərabərlik yoxdursa, deməli, nəyəsə bu iqtisadiyyatda düzgün deyil və bu bərabərliyin olmaması onu göstərir ki, Azərbaycanda başqa iqtisadiyyat da var. Bu iqtisadiyyatın adını da elmdə də, akademik dairələrdə də, praktikada da gizli iqtisadiyyat adlandırırlar, kölgəli iqtisadiyyat adlandırırlar və yaxud da bu iqtisadiyyatın adını belə deyək ki, qeyri-formal iqtisadiyyat adlandırırlar. Və Azərbaycan da hal-hazırda qeyri-formal iqtisadiyyatı, gizli iqtisadiyyatı, kölgə iqtisadiyyatı, yəni nə istəsək ona ad verə bilərik, amma söhbət yenə eyni məzmundan gedir, eyni mahiyyətdən gedir. Yüksək olan ölkələrin siyasında da dəfələrlə bizim apardığımız hesablamalar göstərib ki, Azərbaycanda gizli iqtisadiyyatın səviyyəsi ümumdaxili məhsulda 60-65% təşkil edir. Düzdür, devalvasiyadan sonra gizli iqtisadiyyatın səviyyəsində müəyyən dərəcədə emmələr azaldı, emmələr yarandı, yəni ki, gizli iqtisadiyyat təxminən 57%-ə qədər aşağı düşmüşdü hesablamalara görə, amma istənilən halda 57% ümumdaxili məhsulda çox böyük göstəricidir. Və bunun böyük göstərici olduğunu yeganə etiraf etməyən Dövlət Statistika Komitəsidir. Çünki Dövlət Statistika Komitəsi hər il ümumdaxili məhsul hesablayanda ümumdaxili məhsulun həcmində təxminən 8-10% həcmində gizli iqtisadiyyatı proqnozlaşdırır və ölkədəki gizli iqtisadiyyatın səviyyəsini 8-10% arasında müəyyənləşdirir. Amma göründüyü kimi, əgər 7 dəfə fərq varsa, deməli bu 8% deyil, bu 56%-dir və yaxud da 10% deyil, 70%-dir. Təsəvvür edirsiniz ki, ölkəyə mal gəlir və bu idxal malı birbaşa gedir, deyək ki, toptan satış məntəqələrinə. Toptan satış məntəqələrindən çıxan mal pərakəndə satış məntəqələrinə qəbul olunan mala bərabər olmalıdır. Və pərakəndə satış məntəqələrindən istehlakçıya ticarət şəbəkələri vasitəsilə bölüşdürülən malın həcmi də istehlakçının istehlak elədiyi malın həcminə bərabər olmalıdır. Yəni burada bir bərabərlik olmalıdır. Və bir tərəfdən Statistika Komitəsi məlumat verir ki, deyək ki, bu malın həcmi məsələsi deyirəm 100 min dollardır. O tərəfdən də bəlli olur ki, yox, bu həqiqətən istehlak olunmuş malın həcmi 700 min dollardır. Onda deməli ortalıqda 600 min dollarlıq mal dövriyyəsi yoxa çıxıbdır. Və mən sizə demişdim ki, nədən bu yaranır? Əsasən, idxal əməliyyatlarında bunu daha aydın şəkildə görmək olur. Bilirsiniz, ölkə məhsulların, malların bir hissəsi kargolar vasitəsilə gətirilir və kargolar vasitəsilə ölkəyə gələn malların qeydiyyatında ciddi problemlər var. Bütövlükdə kargo insarçı şirkətlərin nəzarəti altındadır. Məsələn, hər adam mal daşımaqla bağlı kargo şirkəti yarada bilməz və bu kargo şirkətinin sahibləri var Azərbaycanda. Bütün ölkəyə mal gətirənlər məcburdurlar ki, öz məhsullarını həmin kargo şirkətlərinə versinlər, onlar vasitəsilə Azərbaycanı gətirsinlər. Və bu kargo şirkətinin arxasında duran adamlar o qədər böyük adamlardır ki, yəni bunu nə Vergilər Nazirliyi sayır, nə Gömrük Komitəsini sayır. Yəni bunun gətirdiyi malların ümumiyyətlə heç belə həndəvərinə də dolaşa bilmirlər. Adını çəkdiyim də ki, nazirliklər və yaxud da komitə. Digər bir tərəfdən, mən sizə demişdim ki, ölkəyə gələn malların bir hissəsi yönəlir sədərəkə və binəyə və bu toptan satış şəbəkəsi olaraq sədərəkdə və binədə istehlakçıya təklif olunan malların ümumiyyətlə qeydiyyatı yoxdur, dövriyyəsi yoxdur. Yəni, dövriyyə girir, idxal dövriyyəsində qeydiyyata düşür, oradan gəlir toptan satış və pərakəndə satış dövriyyəsində, deyək ki, həmin ticarət şəbəkələrində çox böyük dövriyyə var, onların heç birində
nə vergi çotu var, nə ümumiyyətlə malın satışının və yaxud da ambar qaralımının çotu var. Orada çünki vergi mükəlləfiyyəti müəyyənləşdirməyiblər. Orada satılan malın miqdarından və yaxud da qiymətindən, həcmindən, məbləğindən asılı olmayaraq orada sabit ödənişlər var. O sabit ödənişləri də ödəyirlər həmin o iki dənə toptan satış satış şəbəkəsinin rəhbərlərinə. Onun rəhbərləri də həmin vəsaiti yəqin ki, siyasi hakimiyyətdə təmsil olunan qruplardan birinin rəhbəri ilə bölüşür və bu son nəticədə çoxdan kənara çıxır. Heç bir qeydiyyat yoxdur. Digər bir tərəfdən Vergilər Nazirliyi məlumat alır Gömrük Komitəsindən ki, ölkəyə bu qədər mal daxil oldu. Sonra ondan vergi hesablayır ki, bu qədər də dövlət büdcəsinə əslində vergi hesablanmalıdır. Faktiki hesablananda bəlli olur ki, dövlət büdcəsinə daxil olan vergi məbləği hesablanan, yəni proqnozlaşdırılan vergi məbləğindən dəfələrlə aşağıdır. Niyə aşağıdır? Çünki həmin dövriyə, həmin məhsul hansı ki ölkəyə gətirilibdir, idxal malı, o qeydiyyatdə yoxdur. Və qeydiyyatda olmadığına görə hesab edirəm ki, son nəticədə Dövlət Statistika Komitəsi ilə Vergilər Nazirliyinin məlumatları arasında fərq yaranır. Mən Vergilər Nazirliyinin məlumatlarına daha çox inanıram və hesab edirəm ki, Statistika Komitəsinin məlumatları düzgün deyil. Məsələn, bu yaxınlarda bizim iqtisadçı dostumuz Azər Mehdiyev çox yaxşı bir qrafiklər hazırlamışdı. Yəni ki, dövriyyədəki pul kütləsinin həcmini, nağdı pul kütləsinin həcmini və digər belə ötən, deyərdim ki, 3 ilin göstəricilərini bir qrafika yığmışdı. Bəlli olurdu ki, hamısı bir-birinə paralel olaraq dəyişir. Yeganə dəyişməyən və yaxud da kəskin dəyişən, belə deyək ki, inflyasiyadır. Əslində, inflyasiya ilə onun arasında bir mütənasibliyə olmalıdır. Amma görürük ki, 2019-cu ildən inflyasiya birdən-birə aşağı düşür. Yəni, iki rəqəmli inflyasiyadan keçirib bir rəqəmli inflyasiya. Nədir-nədir? Mərkəzi Bank özünün pul kredit siyasətinin əsas istiqamətlərində yazıb ki, Azərbaycanda inflyasiya bir rəqəmli olacaq və hədəf inflyasiyasında 3%-dən 5% arasında müəyyənləşdirib. Yəni, bilirsiniz, əvvəlcədən müəyyənləşdirirlər, sonra statistika komitəsinə deyirlər ki, sən inflyasiyanı elə hesabla ki, həmin o koridordan çıxmasın, 3%-dən 5% arasında olsun. İndi təsəvvür edirsiniz ki, ölkədə qiymətlər kəllə çarxa çıxıbdır, hər gün bunu hiss eləyir istehlakçı, dükanda, bazarda qiymətlərin bahalaşmasından şikayətlidir, amma Azərbaycanda hələ də inflyasiya, illik inflyasiyadan söhbət gedir, yəni 8 aylıq inflyasiya 3%-dən aşağı olubdur. Yəni, bu göstəriciyə kim inanacaq? Ona görə Dövlət Statistika Komitəsi belə göstəricilərlə özünün onsuz da olmayan nüfuzunu biraz da azaldıbdır və son nəticədə də heç kəs Dövlət Statistika Komitəsinin məlumatlarına istinadən hər hansı bir deyək ki, iqtisadi siyasət və yaxud da təhlil, analiz aparmır və mən sizə deyim ki, bu çox kifayət qədər hesab edirəm ki, Azərbaycanda həm də hökumətin özünün düzgün iqtisadiyyatını müəyyənləşdirməsi baxımından çox yanlış bir yanaşmadır. Yəni ki, əgər Azərbaycandakı gizli iqtisadiyyatın səviyyəsini düzgün bilməsə, biz heç vaxt onun legallaşdırmasına nail ola bilməyəcəyik. Və indiyə qədər də inflyasiyanın səviyyəsini düzgün bilməsək, düzgün ölçməsə, biz heç vaxt anti-inflyasiya tədbirlərini effektli həyata keçirə bilməyəcəyik. Biz yoxsulluq səviyyəsini düzgün müəyyənləşdirməsək, heç vaxt əhalinin deyək ki, yoxsulluqdan müdafiəsini, sosial müdafiə tədbirlərini düzgün həyata keçirməyəcəyik. O cümlədən də işsizlik məsələlərinə bunu şamil eləmək mümkündür. Azərbaycanda təəssüflər olsun ki, hamı yalan danışır və ən böyük yalanda statistik yalandır. Və bu Dövlət Statistika Komitəsinin verdiyi yalanlar illərləndir ki, rəsmi olaraq istinad mənbəyinə çevrilir, onu prezident də istifadə edir, baş nazir də istifadə edir. İndi görünür ki, içərdəki vəziyyətdən irəli gələrək, Vergilər Nazirliyi özü də bilir ki, artıq bundan sonra nə iləsə əsaslandırmalıdır, nəyə görə dövlət büdcəsinə deyək ki, ödəmələr aşağı düşür, azalır, əvvəlki illərlə müqayisədə proqnozlaşdırılan qədər vəsaiti yığmaq mümkün deyil və eyni zamanda ilin əvvəlindən başlayan vergi paketini icra eləmək mümkün deyil. Yəqin ki, məcburdur ki, belə məlumatlar açıqlasın ki, son nəticədə bilinsin ki, nə səbəbdən bunlar baş verir. Və bu hesab edirəm ki, həm də elə bu yaxınlarda, məsələn, konturları, parametrləri açıqlanan büdcə məlumatlarında da özünü göstərir. Çünki bilirsiniz ki, növbətinin büdcəsində bəlli olur ki, gəliz biz büdcəyə qayıdaq. Hə, ona qayıdacam, amma onu demək istəyirəm ki, növbətinin büdcəsindən bəlli olur ki, yəni vergi olmadığına görə, gizli iqtisadiyyat getdikcə çiçəkləndiyinə görə, yenə də başlayırlar büdcəyə neft fondundan daha çox pul ayırmağa və növbətinin büdcəsində də bu illə müqayisədə daha çox vəsaiti proqnozlaşdırırlar.